Həsən Bəsiridən nəql olunur ki, demişdir: Həzrət Fatimə salamullah aleyha ümmətin ən çox ibadət edənidir. O, ayaq üstə dayanıb Allah Taalaya çoxlu ibadət etdiyi üçün ayaqları şişərdi. Həmçinin Həzrət Peyğəmbər Həzrət Zəhraya buyurduqda ki, qadın üçün ən yaxşı şey nədir? Fatimə salamullah aleyha cavab verdi: qadın üçün ən yaxşı odur ki, naməhrəm bir kişini görməsin və naməhrəm bir kişi də onu görməsin. Sonra Həzrət gözünün işığı olan qızını qucaqlayıb buyurdu: bir nəsildən olan zürriyyə bir-birindəndir. Yəni, Həzrət Zəhra mənimlə bir xasiyyətdədir. Əbu Nəyimin Hilliyə kitabında rəvayət olunur ki, Həzrət Fatimə salamullah aleyha əl dəyirmanı ilə çox işlədiyi üçün mübarək əlləri suluq bağlayır və qabar tutardı. Şeyx Kuleyni Həzrət Sadiq əleyhissalamdan rəvayət edir ki, o Həzrət buyurdu: yer üzündə xürfədən şərafətli və faydalı bitki yoxdur və o, Fatimənin bitkisidir. Allah Bəni Üməyyəyə lənət eləsin ki, bizə və Fatiməyə bəslədikləri kin-küdurət və düşmənçiliyə görə xürfəni Bəqlətül Hüməqa adlandırıblar. Seyyid Fəzlullah Ravəndi Nəvadir adlı kitabında Əmir əl-Mominin əleyhissalamdan rəvayət edir ki, kör bir şəxs evə daxil olmaq üçün Həzrət Fatimə salamullah aleyhadan icazə istədi. Xanım Fatimə özünü ondan gizlətdi. Peyğəmbər Fatiməyə buyurdu: nə üçün özünü gizlədirsən, halbuki bu kör kişi səni görmür? Xanım Fatimə ərz etdi: o məni görməsə də, mən onu görürəm. Əgər pərdə arxasına keçməsəm, mənim iyimi duyar. Həzrət Rəsulallah buyurdu: şəhadət verirəm ki, sən mənim bədənimin bir parasısan. Kitabın müəllifi qeyd edir: o xanımın fəzilət və tərifləri burada qeyd olunanlardan qat-qat çoxdur. Biz ixtisara riayət etdiyimiz üçün bu qədərlə kifayətlənirik. Həzrət Zəhra salamullah aleyhadan bizə yetişən bərəkətlərdən biri də o xanımın adıyla şöhrət tapan təsbihidir ki, onun fəziləti haqqında çoxlu hədislər vardır. Və bu hədisi qeyd etmək kifayətdir ki, hər kəs davamlı olaraq o təsbihi desə, bədbəxt və bədaqibət olmaz. Həmçinin Həzrət Sadiq əleyhissalamın mübarək nəzərinə əsasən, namazdan sonra o təsbihi demək hər gün 1000 rəkət namaz qılmaqdan üstündür. Məşhur budur ki, o təsbih 34 dəfə Allahu Əkbər, 33 dəfə Əlhəmdülillah və 33 dəfə Subhanəllah deməkdən ibarətdir ki, onların cəmi 100 olur. Həmçinin o xanımdan bizə yetişən bərəkətlərdən biri nur duasıdır. Həzrət Fatimə salamullah aleyha onu Salmana öyrətmiş və buyurmuşdur: əgər dünyada ömrün boyu heç vaxt qızdırmaya düçar olmamaq istəyirsənsə, daim bu duanı oxu. Dua belədir: Bismillahirrahmanirrahim. Bismillahir-nur. Bismillahir-nur-nur. Bismillahir-nurun ala nur. Bismillahillezî huve mudabbirul umur. Bismillahillezî halakan nura minen nur. Elhamdülillahillezî halakan nura minen nur ve enzelen nura alat-tur في كتاب مسطور في رق منشور بقدر مقدور على نبي محبوب. الحمد لله الذي هو بالعز مذكور وبالفخر مشهور
وعلى السراء والضراء مشكور وصلى الله على سيدنا محمد وآله الطاهرين. Salman deyir, bu duanı Həzrət Fatimə salamullah aleyhadan öyrəndikdən sonra onu Məkkə və Mədinə əhalisindən qızdırmaya düçar olan 1000 nəfərdən çox adama öyrətdim. Allaha and olsun ki, Allahın izni ilə hamısı şəfa tapdılar. Başqa bir əməl o xanıma istixasə namazıdır. Rəvayət olunur ki, hər vaxt Allahdan bir diləyin olsa və ürəyin ona görə sıxılsa, 2 rəkət namaz qıl. Namazın salamını dedikdən sonra 3 dəfə təkbirdir. Sonra Həzrət Fatimə salamullah aleyhanın təsbihini oxu. Təsbihi dedikdən sonra səcdəyə get və 100 dəfə Ya Mövlati, Ya Fatimətu əğisni cümləsindir. Sonra üzünün sağ tərəfini yerə qoy və həmin cümləni 100 dəfə təkrar et. Sonra yenidən səcdəyə get və həmin cümləni 100 dəfə de. Sonra üzünün sol tərəfini yerə qoy və 100 dəfə həmin cümləni de. Sonra yenidən səcdəyə get və 110 dəfə o cümləni təkrar et və öz hacətini, diləyini istə. Şübhəsiz ki, Allah Taala o hacətini yerinə yetirər inşallah. Mühəddis Feyz Xülasətul Əskar kitabında Həzrət Zəhra salamullah aleyhadan rəvayət edir ki, buyurur: Yatağımı açıb yatmaq istəyirdim ki, Həzrət Rəsulallah otağıma daxil olub mənə buyurdu: Ey Fatimə, 4 əməli yerinə yetirməmiş yatma. Quran xətm elə, Peyğəmbərləri öz şəfaətçin qərar ver, möminləri özündən razı sal, həc və ümrə yerinə yetir. O Həzrət bunları deyib namaz qılmağa başladı. Namazı qurtarana qədər Həzrəti gözlədim. Namazını qurtardıqda dedim: Ya Rəsulallah, 4 şeyi yerinə yetirməyi əmr etdiniz, halbuki mən indi onları yerinə yetirməyə qadir deyiləm. Həzrət təbəssüm edib buyurdu: Yatmazdan əvvəl Qul Huvəllahu Əhəd surəsini 3 dəfə oxusan, sanki Quranı xətm etmisən. Yatmazdan əvvəl mənə və məndən əvvəlki peyğəmbərlərə salavat göndərsən, qiyamət günündə biz sənin şəfaətçin olarıq. Yatmazdan əvvəl möminlərin bağışlanmağını diləsən, onların hamısı səndən razı qalarlar. Və yatmazdan əvvəl Subhanallah vəlhəmdülillah və la ilahə illəllahu vəllahu əkbər desən, sanki həc və ümrə yerinə yetirmisən. Kitabın müəllifi qeyd edir: Şeyx Nuri rəhmətullah Müstədrək kitabında buyurubdur ki, əhl-i sünnətdən olan bizim bəzi müasirlərimiz Xülasətül Kəlam fi Ümərail Bələdil Həram adlı kitabda bəzi ariflərdən bu duanı nəql edirlər. Allahümmə Rabbəl Kəbəti və bəniha və Fatimətə və əbiha və bəliha və bəniha nəvvir bəsəri və bəsirəti və sirri və sərirəti. Əlbəttə ki, bu duanın xasiyyəti gözün nurunun artması üçün təcrübədən keçirilib. Xanım Fatimə-i Zəhra salamullah əleyhanın pak ruhuna salavat deyək.